Salam dostlar. Məlum olduğu kimi bu gün 28 may metrosunun qarşısında Milli Şuranın mitinqi baş tutmalı idi, amma son anda Milli Şuranın toplantısından sonra bu miting təxirə salınmışdı. Amma Facebook sosial şəbəkəsində ayrı-ayrı şəxslərin yaydığı məlumata görə bu gün bu ərazidə yenidən etiraz edən sakinləri biz görə bilərik. Amma hazırda qeyd olunan vaxtda, yəni 15:00-a qısa bir zaman qalmasına baxmayaraq, hələlik hər şey qaydasındadır. İnsanlar öz işlərinə gedir və həyat normal şəkildə davam edir. Onu da bildirək ki, Milli Şura miting icazəsini almaq üçün müraciət etmişdi, amma Bakışəhər İcra Hakimiyyəti buna görə Lökbatan ərazisində olan meydançanı təklif etmişdi. Milli Şura da bununla razılaşmayıb, yenidən 28 may metrosuna çıxacağını bildirmişdilər. Hələlik görünən odur ki, bugün mitingin baş tutacağı və ya hansı bir etiraz aksiyasının olacağına dair heç bir məlumat və faktlar görmürük. Hər şey qaydasında gedir. Qarşıdakı saatlarda TV8 olaraq ən son görüntüləri və hansı bir məlumat olarsa sizə çatdırmağa çalışacağım.